Vətən müharibəsində qazanılan qələbədə pay sahibi olanlardan biri də Tural Qasımovdur. Göranboyun Düşqışlaq kəndində doğulub boya başa çatan Tural ailənin son beşiyi olub. 29 yaşlı hərbçi Tərtər istiqamətində gedən ağır döyüşlərdə düşməni indirdiyi dəqiq atəş zərbələri ilə fərqlənib. Düşməni məhv edib irəliləyən zaman Tural Qasımov yaralanır. Bu zaman yarasına məhəl qoymadan hərbçi yoldaşlarını xilas edir. Özü isə qəhrəmancasına şəhid olur. Dedi ki, döyüşə çıxıram. Atam gündən danışa bilmirdi, amma mənlə danışırdı, hər sözünü mənə deyirdi. Dedi, döyüşə gedirəm, ayın ikisi günü idi. Dedi, üçü döyüşdə olacam. Dördü günü sizə zəng eləyəcəm. Dördü günü qardaşımdan zəng gözləyirdim. Bir də şəkil göndərmişdi. Bu gördüyünüz bu şəkili telefonda ma atdı. Yanına Mingəçevirdən adamlar getmişdi. Bu şəkili ayın ikisi gün göndərib. Mənim telefonumda. Dedi ki, qardaş, ayın 4-cü günü saat 3-də əlaqə saxlayaram. Ayın 4-cü günü səs gəlmədi, narahat oldum. belə 15 metr özünün dediyinə görə telefona yazıb verib. Qalmışdısa erməni postuna girə yürü. Turalın böyründəki oğlanın da birini də vurdular. Vuranda bu qısasından yaralı yaralı getdi ki, onu çıxartmağa. Ayağa qalxanda oğlumun qarın hissəsindən ikinci güllə atıldı. Həmən o çıxartdığı oğlanla bir yerdə şəhid oldu. Ağır döyüşlərdə iştirak etsə də, bunu valideynlərindən gizləməyə çalışıb. Anasına söz verib ki, oktyabrın 11-də həyat yoldaşının doğum günündə evə dönəcək. Oğul vədinə əməl edir, həmin gün öz evinə dönür, amma şəhid olaraq. Oktyabrın 11-i günü yoldaşın ad günü idi. Bir il, üç ay idi ki, evli idilər. Bir oğlu var, əl adında, o gedəndə 4 aylıq idi. İndi 7 ayındadır. Oğlum xərəf olmadı, sözünə düzgün çıxdı. Oktyabrın 11-i günü, həyat yoldaşının ad günü, axırıncı səfər bu evə qədəmini bastı. Oğlum, böyük oğlum getdi, tapdı, gətirdi. Şəhidlik zirvəsinə yüksəldi. 7 ay öncə dünyaya gələn Əli Qasımov hələ ki olanlardan xəbərsizdir. Böyüdükcə kitablardan oxuyub, doğmalarının dilindən eşidib, atasının 44 günlük vətən müharibəsində göstərdiyi şücaəti, qəhrəmanlığı ilə fəxr edəcək. Buna hamıdan çox elə onun haqqı var.